Öz gələcəyinizi nətər görürsünüz? Elza xanım hara gedir? Elza xanım gələcək. Mənim gələcəyim o qədər parlaqdır ki, şeytanlar ora baxa bilməz. Danışırsan mən səni anlamıram, ha, eləcə baxıram sən tərəfə. Səni anlamamağı bir şeirinə bir parça deyə bilərəm. Tez gəl gedək dalga bax. Nətər? Tez gəl gedək dalga bax. Sevsən məni sağ basaq. Belə otur. Ək yetişsin tağ bataq, gəlsin bizə balqa bax. Onu yəni sənlə bağladı ya bu şeiri. Balqa Bu nədir, bu nə janrıdır, şeirin nə janrıdır? Yəni deyirsən ki, mən anlamıram, yəni tez gəl gedək dalqa bax. Ən axırıncın balqa bax temasını mən başa düşdüm. Sevsən məni... Mənə bax, sən onu özün danışdırırsan. Sən lazımdır. Əslində bax, sizin şeirlərinizi bizim redaktorlarımızın çoxu yazardı həqiqətən. Mən Rəşad Nağını dəvət edirəm, o sizin şeirinizə bir... Buyurun, alkışlarla bir musikinə Rəşad Nağını dəvət edək. Buyur, Rəşad, nə yazmışsan, nə yaxşı gəlmişsən, denən. Mən sağ olun, İran. Sağ olun. Mən fikirləşdim ki, Eza xanım hansı şeylə nəzərə yazım. Tapa bilmədim, elə bütün şeyləri bizə nəzərə yazmışam. Adı nədir şeirimizin? Şeirin adı Okdu. Əvvəl plan qurdular, sonra üzə durdular, vurdular, yordular, ordular, baxdılar, axdılar, çaxdılar, bir də gördüm, yoxdular. Yetişməyib Karalyok, ok. Vay o günə qızışsam, qırışsam, barışsam, yanıb-yanıb alışsam, yarışsam, şeir yazmağa çalışsam, ağzıma gələni danışsam, şeir olacaq patalok. Ok. Zirvəni qartal basıb, meşəni çaqqal basıb, tövləmizi mal basıb, yanağımı xal basıb, ayağımı nal basıb, kefimdən yox, dərdimdən üzümü saqqal basıb, tapanmıram pamazok. Ok. Əgər Eza xanımın xoşuna gəlməz, iki dəqiqə tez birində yaza bilərəm. Eza xanım, bəyəndiniz yoxsa birini də tez bir-iki dəqiqə yazsın, yaz. Eza necə bir stil yaratdı ki, hamını yazdırmağa məcbur edirək. Bəli, bəli, bəli.